Batısda İqlim Tədqiqat İnstitutunun alimləri belə qənaətə gəliblər ki, iqlim dəyişikliyi 2049-cu ilə qədər qlobal iqtisadiyyata ildə 38 trilyon dollara başa gələ bilər. Araşdırmanın nəticələri Nature elmi jurnalında dərc olunub. Qeyd olunub ki, bu səbəbdən qlobal iqtisadiyyat 19% kiçilə bilər. İtkilərin qlobal istiləşmə sürətinin azaldılması ilə bağlı xərclərin 6 dəfə çox olduğu vurğulanıb. Əsas təhlükə kimi təbii fəlakətlərin, meşə yanğınları və qasırğaların tez-tez baş verməsi göstərilib.